Bəli, dəyərli izləyici dostlarımız, bildiyiniz kimi biz bu günlərin Şamaxır rayon Osmanbəyli kəndindəyik. Deməli 1993-cü ilin mart ayının 7-sində dəfn edilmiş şəhidimiz mart ayının 6-sı Ağdərə rayon Çardaqlı kəndi uğrunda gedən döyüşlərdə həlak olmuşdur. Və bu gündə artıq onun ölümündən 30 il keçir. Kənd icra nümayəndələri və icra hakimiyyət orqanları, kənd rəhbərlikləri, məktəb direktoru, məktəb şagirdləri, kollektiv hər biri bu tədbirin açılışında, yəni şəhid bulağının açılışında iştirak edirlər. Gördüyünüz kimi bütün kənd sakinləri də, şəhid valideynləri, şəhid ailələri də hər biri bu tədbirdə iştirak edirlər. İndi şəhid bulağının açılışı oldu. Şəhid bulağının açılışından sonra şəhidin qəbrində məzarını da ziyarət edəcəyik. Ondan sonra şəhidimizin okuduğu orta məktəbin binasında, yəni süfrə asılacaq. Şəhidimizin xatirəsinə, şəhidimizin ruhuna ehsan veriləcək. Bildiyiniz kimi bugün biz 1-ci Qarabağ müharibəsində qəhrəmanlıqla döyüşüb şəhidlik zirvəsinə ucalmış Cavid Feyruzoğlu Süleymanovun əziz xatirəsinə inşa olunmuş xatirə bulağının açılış mərasiminə yığışmışıq. Tədbiri açıq elan edirik. Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçmiş əbəd yaşar şəhidlərimizin əziz xatirəsini yad etmək üçün bir dəqiqəli sükut elan oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı verir. Çıxış üçün söz verilir Şamaxı rayon icra hakimiyyətinin şöbə müdürü Cəlal müəllimə. Buyursun lütfən. Çox sağ olun, güzel söz verdiniz. Mən də Şamaxı rayon icra hakimiyyətinin başçısı Cənab Fahri Məmmədovun adından salamlayıram. Hər birinizi xoş gördük. Üzürlü səbəblərdən iştirak edə bilmir Fahri müəllim burada. Torpaqlarımızın azadlığı uğrunda şəhid olan Cavid qardaşımızın bugün plaq açılışıdır. Respublikanın hər yerində olduğu kimi bizim də Şamaxı rayonundə şəhidlərimizin adına plaqlar açılır. Onların adlarının əbədiləşməsi, adlarına küçələrin verilməsi təmin olunur. Allah şəhidlərimizə rəhmət eləsin. Qısa danışaq ki, uşaqlara da soyuqdur. İndi isə söz verilir xalq artisti, prezident təqaüdçüsü, şəhid atası Əli Nura. Xoş gəlib Əli Nura. Alqışlar. Bir dura çaydı. Dönürdüm ağaçım. Bir daha çıkıp. Görüşünə gəlmişəm. Görüşünə gəlmişəm. Ağlayım, susum səni. Dur, ötüm baş daşından, bağrıma basım səni. Görüşünə gəlmişəm, qəlbinə su səpəcəm. Gəlib o silah tutan əllərindən öpəcəm. Öpəcəm tarix yazan igidliyindən sənin. Öpəcəm o müqəddəs şəhidliyindən sənin. Necə gözəl baxırsan gözünə qurban sənin. Qarabağa gedən izinə qurban sənin. Füzuli Cəbrailsan, Zəngilan Quvadlısan, Kəlbəcər Laçınsan, Daşaltısan Şuşasan, dayanmısan dağ kimi, mətin bir ordu kimi, igid qəhrəman kimi. Əziz Şamaxı rayonunun sakinləri,
Əziz Osmanbəyli kəndinin sakinləri, Azərbaycanın müstəqilliyi, Azərbaycanın torpağı uğrunda canından keçib qəhrəman şəhidlərimizin bu günləri nümayəndəsi olan Süleymanov Cavidin anım günüdür və onun şərəfinə bulaq kompleks açılır. Bu dövlətimizin, bu Azərbaycanın Ali Baş Komandası Cənab Prezidentin şəhidləri olan qayğısıdır, diqqətidir. Bunlar elə belə qəhrəman olmadılar. Bunlar hamısı boyunlarına kəfən dolayıb vətən uğrunda döyüşə getdilər. Gərilir zorlu bir yay oxu fırlatmaq üçün. İnsan böyüyər beşikdə, məzarda yatmaq üçün. Qəhrəmanlar can verər yurdu yaşatmaq üçün. Onlar yurd uğrunda, vətən uğrunda döyüşə getdilər, vuruşdular. Birinci Qarabağ savaşında bizim qəhrəman ordumuz, qəhrəman şəhidlərimiz, qazilərimiz tək erməni ilə vuruşmurdu. Onlar bütün xristiyan dünyası ilə vuruşurdu. Başda Rusiya olmaqla, mənfur Rusiya 200 ildir qarası erməniləri, yurd olmayan, paytaxt olmayan, vətən olmayan erməniləri silahlandırıb bizim şirin gözəl balalarımızı qətlə yetirirlər. Və biz birinci Qarabağ savaşında çox böyük tələfatə yol verdik, çoxlu şəhid verdik, çoxlu qazilər gəldi. Qazilər özləri şəhidlərə şahid duran, onların həyatın, müharibə həyatını bizə çatdıran təsadüfən sağ qalan şahidlərdir. Allah onlara can sağlığı versin. Amma şəhidlər, onlar güllə dəyəndə, onlar yaralananda, onlar dünyasını dəyişəndə iki mələyin üstündə Allahın huzuruna uçub getdilər. Onların ruhu şad olsun, yerləri behişt olsun, qəbirləri nurla dolsun. Bütün zirvələrdən ən yüksək zirvədə bir yüksəklik var. O şəhidlik zirvəsidir. Oraya yetişmək hər adama nail olmur. Ancaq böyük amallar uğrunda çarpışan, vətən, xalq yolunda, torpaq yolunda canından keçən, torpağın uğrunda qəhrəmancasına döyüşən insanlar şəhid olurlar. Bilirsinizmi? Böyük Aşıq Ələsgərin gözəl bir sözü var. Uzun şeirdir, mən onun son bəndini deyirəm. Yığılar məxluqat, qurular məhşər, boyunlarda kəfən, əllərdə dəftər. Onda vay gününə yazıq Ələsgər, özün getdin, sözün qaldı dünyada. Bu qəhrəman şəhidlər dünyasını geçdilər, uçdular, getdilər Allahın huzuruna, amma onların qəhrəmanlığı qaldı, onların döyüş tarixi qaldı, onların qələbə tarixi qaldı. İkinci Qarabağ savaşı, birinci Qarabağda şəhid olanların qisasını aldılar. Rövşən ehtiyatlı olan zabit idi. O gedəndə mən dedim ki, Rövşən, sənin problemin var, sən yerdə yatmışsan uzun müddət. Bəlkə sən müharibə uzanacaq. O dedi ki, ata, nə sən, nə də xalqın xəbəri yoxdur. Cənab prezidentimiz elə bir ordu yaradıb ki, biz iki həftəyə Qarabağı götürüb, bir həftəyə Zəngəzuru götürüb, erməniləri mühasirədə saxlayacaq ki, gələcək nəsillərə problemi yaratmasınlar. Dedim, dəqiq, dedi bə. Dedim onda get və getdi. Füzulda döyüşdü, Cəbrəldə döyüşdü, Qubadlıda yaralandı, Daşaltıda qanın içində oldu. Dedilər, komandir geri qayıt. Dedi, birimiz qanımız, birimiz canımızla almalıyıq qələbəni. Mən susuya girməliyəm. Və bütün şəhidlər bax elə döyüşürdü, elə vuruşurdu. Onlar hamısı qəhrəman idi, onlar hamısı cəngavər idi. Onlar çünki vətən uğrunda döyüşə girmişdilər. Biz onların bizə elədiyi hədiyyəni o dünyada onlarla görüşəndə biləcəyik. Allah onlara qəni-qəni rəhmət eləsin. Bütün şəhidlərimizin ruhu şad olsun, yerləri behiş olsun. Mən uzun-uzadı səhərə qədər, axşama qədər danışa bilərəm, şeir deyə bilərəm. Bilirsinizmi? Bizim Ali Baş Komandan dəmir yumruq bu xalqın birliyiydi. O elə bir ordu yaratdı ki, o ordu tək erməni ilə vuruşmurdu. O Rus imperiyası ilə, o mənfur, Şia adı ilə İslamın və ərəblərin düşməni olan, 21 ərəb dövləti başda Saudiyyə dövləti, qəddar düşməni olan Molla rejimi şərəfsiz İranla vuruşurdu. Siz bilirsiniz İran haqqında illərlə danışmaq olar. Onlar
Farslar Azerbaycan'ın, Türk'ün, Arap'ın, İslam'ın en gaddar düşmanıdır. İslam'ı iki yere bölenler. Onlar mentur bir millettir. Onların bazısı Ermenidir. Ermeninin bazısı Fars'tır. Onu bütün dünya bilir ve siz de bilin. Ben onu demek istiyorum ki, sizin vaktinizi çok almayayım. Bana hemşe deyirler o şehri de, Şada dediğim şehri. Ben sehere kadar ve akşama kadar size şehir diyebilirim. Vatan hakkında, şehitliği hakkında, gaziler hakkında, Şirvan hakkında, Şamak hakkında. Benim bu günleri ya sabah ya da birisi gün edebiyat gelsinde, halk gelsinde Şamak'ta tiyatr, büyük bir tedgatım çıkacak. Saitler ondan hamısı hazır. Benim komandamı gözleyir bütün Azerbaycan saitleri ki onu versinler efire. Ve bu böyle bir tedgat işiydi ki Azerbaycan tiyatr tarihinin Cenab-ı Prezident ferman verdi 150'liği. O demeli götürülür 1873 yılından. Aslında ise Azerbaycan tiyatrının tarihi 1858 yıl Şamakı'dan başlıyor. İkinci Aleksandr, Herbiye Nazırı Aleksandr Çernişev'in razılığıyla, Mikhail Sergeyevich Vorontsov'un gösterişiyle bina dikilir ve altı tamaşa oynarlar. 59. yılda Şamakı'da zelzele olur ve guberniye köçür Bakı'ya. Bu ayrıca mevzudur. Ben bir daha başsağlığı veririm. Bu şehidin anası benim sınıf yoldaşım olup, bu kadim Şirvan'ın böyle bir kendi bizi o kendinin sakinidir. Xeyrullah dayının kızı, mənimle bir sınıfta, birinci sınıfta okuyayım mənimle 11. sınıfa kadar. Fəzilə Hanım, Allah ona rahmet eylesin gəni gəni. Ruhu şad olsun, yeri behiş olsun, yeri cennet olsun. O, bizim birinci sınıfa gedəndə biz 33 uşaq idik. Kızların sayı çox idi, oğlanların sayı az idi. Siz bilirsiniz mi, biz nə qədər mehriman olmuşuq, nə qədər bir-birimizdən sevimli olmuşuq. Allah bir daha deyirəm, onun valideynlərinə gəni gəni rəhmət eləsin. Həmən o valideyn belə qəhrəman oğul yetişdirdi. Bax, belə qəhrəman ər oğlu ər yetişdirdi. Salam oğlum! Salam oğlum! Millete arka duran kahraman, Fizuli'de, Cebrail'de, Kuvadlı'da, Daşatlı'da, Şuşa'da düşmene kanıt duran kahraman. Sen bu halkın ebedi tarihinde kalmışsan, Şuşa'nın göylerinden cennete yol salmışsan, salmışsan üreklere sonsuz mühabbet şehit. Bu yalancı dünyada mütlak hakikat şehit. Ele bil ki Babek'sen yağı dövüşlerinde, Qarabağ savaşında, Şuşa dövüşlerinde, canla zarafat olmaz, cesaretin bellidir. İndi senin balaların anana tesellidir. Tesellidir atana, tesellidir atana bakışlar, şekiller. Seni hatırlayacak oğul geleceğde nesiller. Sen şehitsen, şehidlik, ebedilik demeydi. Vatana sarılmakta bir nefesli demeydi. Ben de şehit olardım, o menden başlasaydı. Oğul sana Tanrı diyerdim, Tanrı bağışlasaydı. Sağ ol oğlum, selamet kal, salam diyersen kahraman şehidlere, divarlara durmanıp Şuşanı alanlara, Şuşanı alanlara, Qarabağ alanlara eşk olsun. Qarabağda şehit olanlara Allah rahmet eylesin, ruhları şad olsun. Allah onların əvəzi versin inşallah. Onlar bizim alnımızdan qara ləkəni sildiler. Azerbaycan tarixi bir gün yaşadı. Azerbaycan tək erməni ilə vuruşmurdu. İkinci Qarabağ savaşında 44 gündə 450 təyyarə uçdu, hərbi təyyarə İrəvan şəhərində. 10-50% Tehran'dan 50% Rusiyadan uçurdu. Baxmayaraq, onların başını biz əzdik. Elə sözler var ki, onları demək olmaz. Peygamberimiz deyir ki, insan həmişə danışanda güzel sözler işletməlidir. Mən onlara çox dil uzatmaq fikrində deyiləm. Allah onların cəzasını verib, verəcək, onların başı əziləcək ilan başı kimi. Və Azərbaycan qələbə ilə bütün dünyada müzəffər ordusu ilə Azərbaycan xalqının qəhrəmanlığı dünyaya sübut olundu.
Senin kimi Fatih'i zaman yetirmez bir de. Hak edalet şarkısı tarih yazan serkerde. Senden ilham güc alır zabit esker sengerde. Her vesul meydanında gelebe çalan adam. Tarih yazan serkerde Cenab-ı Ali Başkomandan. Düşmenimiz baş eğdi sen aldı çan bayrağa. Senin azat ettiğin her bir karış torpağa. Anamız Azerbaycan kavuştu Karabağ'a. Kalmayacak kısasız bir damla tökülen kan. Tarih yazan serkerde Cenab-ı Ali Başkomandan. Gittiğim bu şanlı yol Ulu Heyder yoludur. Gittiğim bu şanlı yol Ulu Önder yoludur. Senin ordun müzeffer, senin halkın uludur. Yaşasın Azerbaycan, Karabağ Azerbaycan'dır. Arzun emelim budur. Milyon milyon dodağdan, milyon milyon ağızdan seslenir Xeyir Doğan. Tarih yazan serkerde Cenab-ı Ali Başkomandan. Sen yalgız tek değilsen, metin Türk kardeşim var. Sen yalgız tek kalmadın, metin Erdoğan'ın var. Hanım mehriban kimi, könül can sirdaşım var. Birce sözün emrinle ordun ayağa kalkar. Birce sözün emrinle bu halk ayağa kalkar. Senin lazım Azerbaycan, bir rökte iki can. Tarih yazan serkerde, adı tarihte kalan, yeni tarih kalan, düşmenin başı nezen. Cenab-ı Ali Başkomandan, eşk olsun Azerbaycan halkına. Bu zefer günüdür, bu galebe günüdür. Biz galebemizi de qeyd eləməliyik. Allah ruhunu şad eləsin. Baş əyirəm onun qabağında mən. Və güllü qoyaq ora. Buyur, ya bir damı çıxarsın. Çok sağ olun, çok değerli Əli müəllim. Mən sizə çok çok teşekkürler edirəm ve tabii ki her birinizin adından bizim böyük aktyorumuza öz teşekkürümüzü, minnettarlığımızı bildiririk. Ve indi böyük məmuniyyətlə şəhid atası Süphan kardeşimi dəvət edirəm. Buyursun lütfen. Mən çok sağ olun. Əvvəla hamı salam deyirəm. Çok sağ olun ki bizim hem benim hem yaşımda hem benim dövrümde döyüşmüş kardeşimiz Zabid'in kulağını açıyormuşuz hem de anım mərasimine. Biz 92. ilde yarım boyduğumuz işlerimizi 2020. ilde bizim şehit ballarımız tamamladı. Bu cemaatin buraya yığışmağına Allah elimizden obamızdan hamıdan razı olsun. Şehitler unutulmazdır. Onlar bizim başımızın tacıdır. Bizim belə tədbirə yığışmağımız, belə bulaq açışlar olmalı. Hamısı bizim döyüşçülərimizin, dövlətimizin gücü və qüvvətidir. Əlbəttə, qürur verici haldır ki, 30 ildən sonra 100 il belə keçmiş olsa bizim şehitlerimiz anacaq. Dövlətimiz var olduqca Azərbaycanın üçrəli bayrağı həmişə Azərbaycan hər torpağında dalğanacaq. Gələcəsində bizlər də həyatımızı dəyişəcəyik. Bizim Azərbaycanın vətəndaşları, bu cavan ballarımız gəlib bizim şəhid ballarımızı ziyarət eləyəcək. Yəni şəhidlərimiz heç vaxt unutulmayacaq. Nə də bizim onları unutmağa haqqımız yoxdur. Çünki bu gözəl dövranı onlar bizə bəxş edib. Əlbəttə hamının bir başı olan kimi bizim de Ali Başkomandanımız var. Bizim devletimizin gururudur. Müslüman xalqının bir olması, beraber olması bizim qələbəmizi təmin elədi. En əsası bizim şəhid ballarımızın sayesinde. Bizim belə bulaq açışlarımız, abidə açışlarımız çox olub. İnşallah qalan şəhidlərimizin de abidə açışları olacaq. Biz bunlarla fərah edirik ki, bizim balalarımız, bizim kardeşlerimiz unutulmur. Allah yerlerini cennet eləsin. Ailəsinə qalan qol mağribəsində başsağlığı verirəm. Çox sağ olun ki, belə tədbir keçirdiniz. Allah sizdən daxsaqlar razı olsun. Həmişə bizim məclislərin başı olmuşsan, şəhidlərimizin tədbirlərində iştirak eləmişsən. Sənin kimi də bizim şəhidlərimizin tədbirində iştirak eləyənlərin. Borcu olmağına baxmayaraq, hamısını Allah sana sağ eləsin. Var olun, sağ olun. Çok sağ olun, teşekkür ederim.
Çok sağ olun Çoban kardeşim. Çok çok teşekkürler edirəm. Telefonu gör. Bizə söz verilir. Şəhid Zabit Süleymanov adına Sabirlik kəndinin məktəbinin direktoru Allah qeydi bağlı. Buyursun lütfen. Gel bağış. Alın donu. Kimler donmuş? Ne var? Biz yoktur. Hamımızı salamlayıram. Bu tedbire geldiğinizə görə hamımıza kənd cəmaat adından bir ağsaqqal kimi minnətdarımı bildirirəm. Bu günləri hamımıza məlumdur ki, Cavid Feruzov Süleymanovun anım günüdür. Həm də onun bulaq kompleksinin açılışıdır. Onun rəhmətə getməyindən, şəhidlik zirvəsinə ucalmağından 30 il keçir. Bunlar hamısı canım bu vətən uğrunda fəda verdilər. Əvvəla hər birini salamlayıram. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən özüm bura təzə təyin olmuşam. Yəni birinci dəfədir bu kənddə oluram. Şamaxı özü müharibə vaxtı mən Beyləqanda olmuşam. Şamaxın ümumiyyətlə Azərbaycan Şamaxınlar çox qəhrəman cəmaatdır, döyüşən cəmaatdır. Allah birinci Qarabağ müharibəsi, ikinci Qarabağ müharibəsi o aralıqda şəhid olan bütün şəhidlərimizə rəhmət eləsin. Müharibə iştirakçılarımıza, qazilərimizə şəfa versin. O müharibə iştirakçılardır, demək olar canlı şəhidlərimizdir. Onların həmişə qarşısında durmalıyıq. Bizim borcumuzdur bu ünvanı. Bir də Allah rəhmət eləsin sizə. Sağ olun, sağ olun. Çox qəhrəman şəhidimizin qardaşlarına biz Allahdan səbir diləyirik və böyük məruriyyətlə dəvət edirik. Buyursunlar, gəlsinlər, onlar da öz xatirələrini buyursunlar. Mən birinci növbədə bütün xalqıma, bütün Şamaxı əhlinə öz minnətlərimi bildirirəm. Allah köməyiniz olsun, Allah can sağlığı versin. Bütün şəhidlərimizi Allah rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Bütün şəhid analarının əllərindən öpürəm, qabaqlarında baş əyirəm. Allah onlara səbir versin. Allahın köməkliyi ilə düşmən əsarətindən torpaqlarımız azad olundu. Ürəklərimiz indi sakitdir. Əvvəl həmişə döyünür ürəyimiz ki, belə yerə, əbəs yerə evlov, qardaşım şəhid oldu, torpaqlarımız yetdi. İndi ancaq sevinirik ki, torpaqlarımız azad oldu, ürəyimiz sakit. Hamınıza da, bütün şəhid ailələrinə də səbir diləyirəm. Allah onları da, valideynlərə uzun ömür, can sağlığı, rəhmətə gedən Allah rəhmət eləsin. Çox sağ olun yenə də. Sağ olun. Çox öz minnətlərimi bildirirəm. Çox sağ olun. Bugün qəhrəman şəhidimizin ruhu şaddır. Ona görə ruhu şaddır ki, torpaqlarımız işğaldan azad olmuş. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı Cənab İlham Əliyevin möhkəm qətiyyəti, əzmi, Cənab Prezidentin yüksək dövlətçilik siyasəti, şəhidlərimizin qanı, canı, qazilərimizin qəhrəmanlığı, ordumuzun rəşadəti, xalqımızın milli birliyi sayəsində şükürlər olsun ki, indi doğma Qarabağımız azaddır. İndi Qarabağa böyük qayıdış başlayıb. Qarabağda böyük quruculuq işləri görülür. Və təbii ki, biz buna görə ilk öncə şəhidlərimizə borcluyuq. Biz Cənab Ali Baş Komandanımıza borcluyuq. Biz ordumuza borcluyuq. Biz əskərlərimizə, zabitlərimizə borcluyuq. Yaşasın Ali Baş Komandan. Yaşasın müzəffər rəşadəti Azərbaycan ordusu. Var olsun vətənimiz. Qarabağ Azərbaycandır. Buyursun qardaşımız. Mən də hər birinizə öz təşəkkürümü bildirirəm. Başda icra hikmətinin orqanları olmaq şərti ilə bütün şəhid anaların, şəhid ataların, şəhid valideynlərin qarşısında baş əyirəm. Allah hamımızın səbrinizi versin. Allah köməyiniz olsun. Əziyyət çəkmişsiniz. Hamımız bugünkü bu yağışlı gündə burada iştirak edirsiniz. Allah verdi müəllimə öz minnətdarlığımı bildirirəm. Sağ olun, var olun. Bir daha hamımıza öz təşəkkürümü bildirirəm.
Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Çox sağ olun, təşəkkür edirəm. Bir də hamınıza üzr istəyirəm. Bu əziyyəti çəkən xoşbaxt əmi oğluma Allah can sağlığı versin, uzun ömür versin. Allah nətər uzun başından töksün. Amin, amin. Amin. Təbii ki, xatirə bulağın ərəsəyə gəlməsində əziyyəti keçən hər kəsə biz özlərin təşəkkürümüzü, minnətdarlığımızı bildirik. Bir daha bizim şəhid valideynlərin qarşısında baş əyirik. Şəhidlərimizin ruhu şad olsun. Allah hər birinizi var eləsin ki, bu soyuq havada müsbət göstərib, təşrif edir. Sonsuz üfüqlərdir yurdu oylağı, ölüb yaşayarlar mələk sayağı. Əbəddiyyət adlı aşılmaz dağı, asan sevgilərdə yaşar şəhidlər. Bu vətən, bu torpaq mənimdir deyib, üstündə vüqarla gəzdi şəhiddə, əyninə qadında bir köynəşəyib, düşmənin yolunu kəsdi şəhidlər. Onlar diridirlər Quran ayəsi, şəhidlik qanıdır hürlük mayası, azadlıq məqsədi amal qayəsi, bu yolda canını verdi şəhidlər. Sinə gəlib dünyanın payızına, qışına, həmşə qərq olubdur gül çiçək yağışına, şəhidlər xiyabanı, Məhməd Əmin Amalı, Əhməd Cavad şeiridir, vətəni sevənlərin əbədi ant yeridir, şəhidlər xiyabanı. Bu deyəcək? Ay Allah! Əzizim günahsızə can. Əzizim günahsızə can verdi günahsız. Bu dəhşətdir hal millərdə günahsızə. Ay maşallah, maşallah. Məzarlar qazıldı saysız hesabsız, dağ boyda igidlər bayraq uğrunda, bu millət yolunda, vətən yolunda, torpağa getdilər torpaq uğrunda. Şəhidlik ən böyük zirvədir onsuz, şəhidlik ən böyük yaşam deməkdir. Xalqın hər şəhidi bu millət üçün ən əziz, ən böyük adam deməkdir. Diş saxla başını şəhid bacısı, şəhidlər ölməyib yaşayır yenə, bir qardaş itirdin, 100 qardaş tapdın, bütün qeyrətlilər qardaşdır sənə. Allah bütün şəhidlərimizə rəhmət etsin. Mən onların ruhları qarşısında baş əyirəm. Maşallah, maşallah, maşallah. Nə bu var? Sən deyirdin, gəl görürüm, ha. Məzarlar doğma yağı, məzarlar yan yanadır, övbətlərini ağı deyək müdürşanadır, şəhidlər xiyabanı. Allah sənə razı olsun. Gəl görürüm, ha. Vətən müharibəsində biz qələbə qazandıq, bugün anam güldü, qəhrəmanı andıq. Bizlərdə var yaşadı, cid oğullarımız, hər birini anırıq, məhdəri qalmalıq. Maşallah, maşallah. Kim də deyəcək? Röya. Kim? Röya. Adı Röyadır. Necəniz kim şagirdisən? İkinci. Hansı məktəb? Sabirli kənd. Sabirli kənd? Sonra Sabirli kənd ümumi orta məktəbində. Şeir hazırlamışsan şəhidimizə. Oxu görürüm, səsli oxu biraz. Yurduma göz tükənə etirazımdır mənim. Heç zaman pozulmayan ağın yazımdır mənim. Şəhidlər xiyabanı. Alqışlar, alqışlar bir. Şəhid bulağının açılış mərasimində iştirak edən qonaqlara tədbirdən sonra ehsan süfrəsi ikram edildi. Ehsan süfrəsində şəhidlərin xatirəsi Qur'an-ı Kerimlə anıldı. Qonaqlar, bütün dostlar, birbirindən dəyərlidir, alimlər, ziyalılar var. İslam hər yerdə bir mərdim olurdum dərfum, hər yerdə bərətdim o hayatlarım, və tükəllibuna aidim, və təşəbrəm. فلما شاء لطمسنا على أعينهم فسبقوا الصراط فأنى يبصرون فلما شاء لمسخناهم على مكانتهم فما استطاعوا مضيا ولا يرجعون فمن نعمر ننكز في الخلق أفلا يعقلون فما
ملك الناس. قل أعوذ برب الناس ملك الناس إله الناس من شر الوسواس الخناس الذي الحمد لله رب العالمين. Şəhidimizin bulaq atılışında iştirak edəcək. Bu tədbirə əbədi davam edəcək. Tarix nə qədər durursa davam eləməlidir. Bu dünya mediasında elə bir müharibə oldu ki, bundan bütün dünya hegemon ölkələri dəst götürür. Bu hərbin sirlərini öyrənirlər ki, bu nədir hərəkətidir. Bunun qədrini bilmək bizim və gələcək nəsillərin müqəddəs borcudur. Hələ dünya tarixində bir son 100-150 illərdə heç bir müsəlman ölkəsi xristiyana təzir göstərib torpaqlardan qovu çıxarda bilməmiş ki, bunu bizim şəhidlər elədi. Bu 44 günlük müharibədə 30 min şəhid vermişik biz. 30 min şəhid vermişik. Onların özlərinin və ailələrinin qayğısız yaşamağı bizim və gələcək nəsillərin müqəddəs borcudur. Sovet hökuməti 70 il çalışdı. Kəndi şəhərə çatdırmaq ideyəsi ilə yaşadı. Ancaq heç 30% nail ola bilmədi. Müstəqilliyimiz dövründə İlham Əliyev cənabları 17 ildir hakimiyyətdədir. Deməli, kənd şəhəri üstələyir hər sahədə. Bugün, məsələn, mən Mühli kəndinəm, Qoş Osman Bəyər kəndinə mən gələ bilməmişdim. Gəlib görürsən, bütün infrastruktur hamısı qurulub. Bu zəhməti heç vaxtı bada vermək olmaz. Mən deyəsi sözlərim çoxdur. Hamı, bütün umuqçuları kənara qoymalıdır. Bir nöqtəyə vurulmalıdır. Biz deməyək ki, qalib gəlmişik. Anbaan həmin təhlükələrdən də güclü təhlükələr gözləyirdik. Ona görə də hamımız bir olmalıyıq. Vətən uğrunda yedin namalımız olmalıdır. Bu deyəcəklər Avropa, nə bilim mən, misiyasını qoydular ora. Buraya qarışdırırlar. Bu anbaan gözləyir. Bir yandan da hamı bilir. Ta dünyada iki şübonist qalqı var. Biri Farslardır, biri Ruslar. Biz onların əhatəsindəyik. Həmişə onlar bizi boğmağa çalışıb çalışırlar da. Ona görə də möhkəm olmaq lazımdır. Bir dənə amal olmalıdır ki, vətən, torpaq. Hamıza uğurlar arzulayıram. Möhkəm birlik. Bu pul həmişə olur. Pulla heç bir şey ölçülmür. Mən hamını vətənpərvər olmağa çağırıram, gəncləri bu ruhda böyütməyə çağırıram. Sağ olun.
Allah'ı amin. Ve kübi merdanı biyettir Kur'an'ı. Ve zelli mehyeyneye hürmeti Kur'an'ı. Değerli değerli dostlar, bugün biz Sabit Süleymanov'un adına olan Sabirlik Kənd Orta Məktəbinin önündəyik və Süleymanov Cavid Firuzoğlu bu məktəbdə oxuyur və Cavidə dərs deyən müəllimlərdən birini tapmışıq, Vidadi müəllim. İndi bərabər Vidadi müəllimdən Cavid haqqında bir neçə kəlmə eşidək, görək bu Cavid necə şagird olub, necə uşaq olub. Bəli dəyərli dostlar, biraz öncə dediyimiz kimi şəhidimiz Cavid Süleymanovun müəllimlərindən biri olan Vidadi müəllimi tapmışıq. Belə bərabər Vidadi müəllimdə gördüyünüz Vidadi müəllim bu kişidir, bu insandır. Bərabər Vidadi müəllimdən bir həmsöhbət olaq görək, Cavid kəndliyini necə keçirib, Cavid necə bir şagird olub, necə bir kənddə özünü nümunəvi aparan gənclərdən biri olub. Bu barədə biz Vidadi müəllimdən ətraflı işləyik. Vidadi müəllim, buyurun. Cavid Süleymanov orta məktəbdə oxuduğu illərdə özünü çox tərbiyəli dostlara, müəllimlərinə, valideynlərinə, ümumiyyətlə çox mehriban, qayğıkeş, eyni zamanda cəsur bir oğlan olub. Orta məktəbi qutarandan sonra hərbi xidmətə yollandı və o Rusiyanın Vitebsk şəhərində hərbi xidmətə başladı. 91-ci ildə. Bəli, 91-ci ildə hərbi xidmətə başladı və bu zaman vətən torpağının üzərini qara buludlar almışdı. Erməni faşistləri öz havadarlarının köməyi ilə vətən torpağına hücum etdi. Cavid bu xəbəri eşidəndə bəzi o qəhrəman oğullar kimi, cəsur oğullar kimi komandanlıqdan Azərbaycana qayıtmasını təkid etdi və qayıtdı da. Və eyni zamanda bura gələndən sonra orada Struybat dediyimiz bir hərbi hissədə qulluq edildi. Bura gəldikdən sonra dəfələrlə təkid edərək cəbhəyə yollanmağı, erməni faşistlərinə qarşı vuruşmağı təkid edirdi. Lakin komandirlər onun hərbi səriştəsinin olmamasına görə onun müəyyən səbəblərlə burada hələ təlim keçirdilər. Xocalı faciəsindən sonra ermənilərin törətdiyi qətliamı görən Cavid qətiyyətlə cəbhəyə getməyi komandirlərindən xahiş etdi və cəbhəyə getdi. Qeyri-bərabər döyüşdə düşmənə qarşı vuruşan Cavid qəhrəmancasına şəhidliyi zirvəsinə, ən uca məqama yüksəldi. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Yadın, mən çox işləmişsin məktəbdə, nə vaxt işləmişsin? Mən 85-ci ildən 96-cı ilə qədər. 11 il. 11 il bəli, müəllim işləmişəm burada. Cavid necədən işləmişsən? Cavid 91-ci ilə orta məktəbi burada qutardı, hərbi xidmətə getdi. 5 il buranın şahidi qaldı sizin dövrünüzdə? Bəli, mən dil ədəbiyyat dərsi tədris edirdim. Belə Cavid şagirdliyindən başkanlığımı deyin, yoxsa belə də şələşur deyilə bilməsən, şələşur uşaqda belə bir şeylər olmuyor. Yox, çox şən, zərəfatçı bir uşaq idi. Vallahi yəni... İngiltər belələrdən çıxırıyorum. Bəli. Bu eləmçiyi də cəsur uşaq idi. Yəni, deyim sizə ki, yəni bir pis vərdişlərdən heç bir şey onlardan uzaq idi. Amma dərslərini də gözəl oxuyurdu, çox gözəl dərslərini oxuyurdu. Orta məktəbdə müvəffəqiyyətlə bitirdi. Başqa şəhid var kənddə yoxsa? Bəli, bizim kənddə də Müşfiq o vaxt onun komandiri idi. Kəndindən? Bəli, bəli, Müşfiq. Sabirli kənd, yoxsa Osman Bəyli kənddə? Bu kəndin əvvəlcə adı Osman Bəyli olub, sonradan isə qədim adı Osman Bəyli olub. Bağırov dövründə Bağırovka dedilər, sonradan isə Sabirli Sabir adı. Hazırda yəni Osman Bəyli buradır. Bəli, bəli. Amma sabirli gedir, deyəm? Sabirli gedir, bəli. Həmin da bildik, bunu da öyrəndik. Çox sağ olun, Vidadi müəllim. Dəyərli dostlar, bildiyiniz kimi bugün biz mübarək şəhidimiz Cavidin kəndçiləri ilə və həmçinin ona dərs deyən müəllimlə həmsöhbət olduq. İndi isə istəyərdik ki, Cavidimizin qardaşı, qədim qardaşla da həmsöhbət olaq. Çünki qardaş daha yaxşı, daha dəqiq bilər ki, Cavidimizin ta balacalığının böyük qardaşısıdır, yəqin Cavidin böyük qardaşısıdır. Bizə bir Cavid haqqında bir az danışardınız, görək uşaqlığı və daha yetkinlik yaşına çatanlığı, bu necə olub uşaq? Cavid
bizim ən kiçik qardaşımız olmaqla bədən cəhdindən o boylu buxur, idmanı sevən bir adam. Vaxtıyla Sovet hükümetin dövründə o Sovet ordusunda qulluq edirdi. 91-ci ildə Sovet ordusunda qulluq edirdi. Bu 91-ci ildə bu haqqı isə var, Azərbaycan Respublikası ayrıldı, adlı ölkə kimi tanındı. Onda o, oradan özdəki piyada qaçıb, keçib zülümlə, daşla, dağla, dərinlə çıxıb gəlmişdi. Gəldi, bir sonra onu Bakıda, bilmem hansısa bayan nedir, orada başlanıyoruz sunucbasını vermeye. Kadim kardeş, o bildik. Uşaklığa mesela biraz almış. Uşaklığı çılgın idi mi? Dəcəl idi. Belə necə deyirler? Düzdür, sözə baxan idi, ancaq öz bildiğini eləyən idi. Başka bu idmanı çok sevirdi. Ondan sonra ne var? Dostları, tanışları hamısı görürdü. Həmişə bu kənd yeri öz-öz bilirsiniz ki, burada idmanla, ancaq o daşla, kəsəklə, ondan sonra ne var? Qaçmalıq balaca bu şəkillər də var. Ayağa bastırardı futbol oynayırdı. Hə, bak, bir bir bolçol. Bola həvəsi var idi. Bəli, bəli, futbolçu. Komanda da oynayırdı özdə. Şamaha komandası. Belə öz işləm də. Yəni, nişanlısı deyildi ki, həmin nişanlı, nişanlı olmamış, ancaq istədiyi qızı vardı. Onu döşünə, ürək tərəfindən, spişka çöpünün başı ilə, o vaxtın narkolka deyilən şey yox idi. Spişka çöpü ilə o yazmışdı onu sinəsinə. Həmin qızdırı mıydı? Qurub indi adını deyəmərəm, onun sonra İvvaldız adı da var. Mən ailə qurduq. Ailə qurub, o xanım da. Amma siz bir qardaş olaraq onu qəlbinizdə saxlayırsınız ki, yəni belə. Ama ata durur. Yok, atam da onu da. Ben bu bir gibi. Allah razı olsun. Allah razı olsun. Bizim için de hoş oldu ki biz bugün tədbirdə iştirak edirik ve size minnettar ki, həqiqətən də qardaşın xatirəsini yadınızdan çıxartmırsınız, yad edirsiniz her zaman. Belə diqqət mərkəzində dağılırsınız bir qardaşlıqdır. Yəni qardaşlar, fərqlər var, qardaşlar, qardaşa fərq var. Ve sizin həqiqətən də qardaş olduğunuz bütün qardaşlara ibrətdir ve belə qardaşlıq davamlı olsun ki. Allah köməkçi olsun, Allah sizlere can sağlığı versin, işiniz abandı olsun, uğurlu olsun. Həm düşmən söhbətinin xoşbaxt əməliyyatdan çıxmasın, xoşbaxt əməliyyat canı sağlığı versin, huzurunu versin. Hə, əməliyyat təşəkkür edəmişsin, çox sağ olun. Çox minnətdaram ki, bizə köməkliyi, onun sıra, həmişə də ona deyirəm ki, hala dedi, ona deməkdir, mənim öz borcumu deyirəm, borc hər kəsin bunu iş eləməz, doğrudan da zəhmət ki. Maddi borcdan ama mənim borc verir, bambaşqa. Allah ona ömür versin, ona canı sağlığı versin. Bir də ki, mənim qardaşım, Xocalı 26-da Xocalıdan sonra biraz o çılgınlaşdı. Mənim evimdə idi həmin gündə. Evdə bunu çox danlıyordu ki, sən ne olub belə filan, ələn üstünün necə vurdursa deyir, istəyirsiniz ki, gəlsinlər ermənilər burada bizim arvad uşaqlar burada yazın. Bizi kimlər qalq, gedirəm, kim gedirməlidir? Özü ilə 17 nəfər adam apar, öz dostları. Onlardan 2 nəfəri sağ kalmıştı, bilmirəm indi 15'i şəhid olmuştu. 17 nəfər özü ilə aparmışdı bu. Öz dostunu tanışın, deyirdilər ki, bu rəhbərini, bu yığıbları götürüb aparıb özü ilə. Cənab prezidentimiz Polat Həşimovun şəklini görüb qəzəblənəndən sonra. O da qəzəblənir. Gör o, mən bir şeydə həmcə deyirəm ki, Allah ona rəhmət eləsin. Düzdür, şəhid oldu, adam bəs küs olur. Mən pərdəmli deyirdim ki, Allah sənə rəhmət eləsin, ay general. Siz ölməsiydiniz, bu torpaqlar elə qalacaq ermənilərə. Hər şey hikmət var. Allah sizə razı olsun. Biz yenə, biz başı sizə, yəni sizin təşəkkürünüzə qatılır, həm oğluya da təşəkkürünü bildirik. Bunlar da sağ olsun, həqiqətə də kənd camaatını bildiyini gördük. Sağ olsun, İcra Hakimiyyəti də nümayəndəsini göndərdi, bu yağışlı sularda, hamı yəni yağışlı. Yəni gözlədilər, bu tədbir axıra kimi gözlədilər. Böyük bir mehribançılıqdır, bu böyük bir dəstəkdir, mənəvi dəstəkdir. Mən hər birinə təşəkkür edirəm sizə başı olmaqla. Bir də məktəb direktoru, Allah verir mənə təşəkkür edirəm ki,
Bu şeylerde hamısını kömürlüler bize. Tədbirdə, keçirməyində, məktəbdə, indi çöldə piyanmağa lağdik bilmədik. Çox sağ olsun, ona da öz təşəkkür edirəm. Sağ olun.